Azərbaycanın ən maraqlı 3 muzeyi. Müasir incəsənət muzeyi. Müasir incəsənət muzeyinin açılışı 2009-cu il mart ayının 20-sində olub. Muzey Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın təşəbbüsü və Heydər Əliyev fondunun dəstəyi ilə yaradılıb. Burada əsasən avangard tərzdə işləyən Azərbaycanlı rəssam və heykeltəraşların, o cümlədən Səddət Bəhlunuzadə, Böyük Yağa Mirzəzadə, Elmira Şaxtaxdenskaya, Tahir Salahov, Ömər Eldarov, Nadir Əbdürəhmanovun əsərləri toplanıb. Muzeyin dizaynının ideyə müəllifi Altay Sadiqzadədir. Muzeydə uşaq incəsənət zalı, kitabxana, həmçinin restoran, videosal və art kafe var. 2 mərtəbə vahid açıq məkanda yerləşir və unudulmuş piləkan obyekti ilə birləşir. birləşdirici amillərdən biri də rəngdir. Nüsey ağ rəngindədir. Sərbəz memarlığı, tirlərin və metal konstruksiyaların düşünülmüş hərəkəti, rəsm əsərləri və heykəllərdən ibarət ekspozisiya daxilidir. Tullantıdan Sənət Muzeyi. Heydər Əliyev fondunun təşəbbüsü ilə Qala Dövlət Tarix Etnoqrafiya Qoruğunun ərazisində Təmiz Şəhər Açıq Səhmdar Cəmiyyətinin Tullantıdan Sənətə Muzeyi yaradılıb. Tullantıdan Sənətə sərğisi ilk dəfə 2012-ci ildə baş tutsa da, eyni adlı muzey 2015-ci ildə fəaliyyətə başlayıb. Hazırda muzeydə 100-ə yaxın müxtəlif sənət nümunələri var. Onlar plastik suqabları, selofanlar, uşaq arabası və oyuncaqları, müxtəlif maşın hissəcikləri, siqaret köküyükləri, tenis topları disklərdən hazırlanıb. Muzeyin yaradılmasında məqsəd insanların maddələrin dövrişə anlayışını, yəni tullantıların istifadəyə yararlı məhsullara çevrilməsi ideyasını təlqin etməkdir. Miniatür kitab muzeyi 600-dən çox miniatür kitabı olan miniatür kitab muzeyi 2002-ci ildə yaradılıb. Muzeyin ekspozisiyası 35 vitrində yerləşdirilib. Vitrinlərdən 60-dan çox ölkədə nəşr edilmiş 4300 miniatür kitab sərgilənir. Kitab fondunda isə 6000-dən çox miniatür nəşr var. Bunları muzeyin yaradıcısı Zərfə Salahova 20 ildən artıq müddətdə topluyub. Miniatür kitab muzeyinin Naxçıvan və Gəncə şəhərlərində də filialı yaradılıb. Burada keçmiş MDB dövlətlərində və digər xarici ölkələrdə tanınmışların imzası ilə dini kitab və Amerika riyastanlarının 40 unikal miniatürləri muzeyə hədiyyə olunub. Kitabların çoxu ingilis dilində çap olunanlardır. Onların ölçüsü 2 mm 10 milimetre mm e kadardı. Koleksiyadaki en küçük kitap, Japonya'da çap edilen 3 mikro kitapta. Minyatür Kitap Müzeyi, 2014. yıl Oktyabr'ın belinden Guinness'in rekordlar kitabına dünyanın en büyük minyatür kitap koleksiyası kimi düşüp.